oyuncaqları təqdim edilib. Qonaqlar əsgər yataqxanası və yeməkxanası ilə də tanış olublar. Sərhəndə Novruz şənliyi kütləvi gəzinti ilə başlayıb. Müxtəlif üslubda və janrda olan əl işlərinin sərgisi və xalq sənəti nümunələri ilə tanışlıqdan sonra meydanda çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov Bahar Bayramı münasibəti ilə sakinləri təbrik edib. O, qədim tarixi olan Novruz bayramının Sovet dönəmindəki yasaqlara və qadağalara baxmayaraq yaşadığını, müstəqillik illərində isə sözün həqiqi mənasında azadlığa qovuşduğunu bildirib. Azərbaycanın mədəni irsinin qorunması, inkişaf etdirilməsi və dünyada tanınılması üçün dövlətin və Heydər Əliyev fondunun həyata keçirilməsi layihələrin əhəmiyyəti qeyd edilib. Rayonun musiqi kollektivlərinin, aşıqların ifaları, məktəblərin söylədikləri şeirlər bayram tədbirinin təravətini daha da artırıb. İdmançıların və Səlyanlı pəhləvanların nümunəvi çıxışlarını tamaşaçılar alqışlarla qarşılayıblar. Bayram tonqalı qalanıb. Kösa Keçəl və Bahar qızın meydana gəlişi bayram ovqatına əlavə rəng qatıb. Şənlik konsert proqramı ilə gecəyədək davam edib. Ruzi bərəkət rəmzi olan Novruzun gəlişi Biləsuvar rayonunda da